Salam dəyərli kimya və sosiallar kimi öyrənilər, şagirdlər və abituriyentlər. Sizinlə müxtəlif illərin qəbul testlərinin birgə cəmində ibarət olan testlərdən olan sınaq imtihanına baxırıq. Beləliklə, ilk sualımıza baxaq. Sublimasiya prosesi maddənin aqreqat halı necə dəyişir? Sublimasiya prosesi zamanı maddə bəkdən birbaşa qaz halına keçir ki, burada doğru cavab bəkdən qaza yalnız bir variantıdır, yəni A bəndidir. Keçid alır ikinci suala. Alibastırda 1 molunda oksigen atomlarının sayı susuz gipsdə B-dir, təbii gipsdə isə C-dir. Gəlin alibastırın formulunu yazaq. Kalsium SO4 2 dəfə vırılsın H2O. Şpatlovka dediyimiz maddənin tərkibidir. Susuz gips kalsium SO4-dür. Təbii gips isə kalsium SO4 vırılsın 2 H2O-dur. Gəlin oksigen atomlarının sayına baxaq. Alibastırda oksigen atomlarının sayı 2, 4, 8, bu da 1, cəm eləyir 9. Deməli, A'nın qiyməti 9'a bərabərdir. Susuz gipsdə oksigen atomları sayı 4'dür, deməli, B'nin qiyməti 4'dür. Təbii gipsdə kalsium SO4-də 4 oksigen və 2 dənə də su molekulunun tərkibində cəm eləyir 6. Burada müqayisə eləmiş olsa, deməli, A böyük olacaq C-dən, o da böyük olacaqdır B-dən, yaxud B kiçikdir C-dən, o da kiçikdir A-dan. Doğru cavab 2-də C bəndi olacaqdır. Üçüncü sual, silisium O2 üstəgələ karbon alınır, silisium pili CO reaksiyasında karbon əmsalı neçədir? Gəlin reaksiyamızı əmsallaşdıraq. Silisium O2-də oksigen atomları sayı 2-dir, CO-da isə 2-dir. O halda CO-nun qarşısına 2 yazarıq. Karbonun sayı 2 olduğundan, demək karbonun da qarşısına 2 yazarıq. Beləcə reaksiyamız əmsallaşmış olar. Karbonun əmsalı göründüyü kimi 2-dir, demək doğru cavab da D bəndidir. Dördüncü sual. T2 və T1 temperaturlarında gedən reaksiyaların sürətlərinin nisbəti VT2 bölünsün VT1 bərabərdir 8-dir. Reaksiya sürətinin temperatura misalı gamma x-dir. T2 minus T1 bərabərdir y-dir. Əvvəlcə Van Tov düsturunu yadımıza salaq. V tau 2 bölünsün V tau 1 bərabərdir. Gamma üstü T2 çıxılsın T1 bölünsün 10. O halda VT2 bölünsün V tau 1 8 yazıb, bərabərləri qamma T2 çıxılsın, T1 bölünsün 10-a. Biz 8-i necə yaza bilərik? 2-nin üstü 3 şəklində yaza bilərik. Qamma T2 çıxılsın, T1 bölünsün 10. Onda bizim temperatur əmsalımızın 2 olduğunu görə bilərik. Qamma buradan bərabər olar 2-yə. T2 minus T1 bölünsün 10 fərqi isə qüvvət üstü 3-ə bərabər olar. Buradan da T2 çıxılsın T1 bərabər olar 30-a. Demək, doğru cavabımız gamma 2, T2 çıxılsın T1 fərqi isə 30 dərəcə. Doğru cavab 4-də B bəndi olar. 5-ci sual. Amonium nitratın nisbi molekul kütləsini hesablayın. Amonium nitratın formulu NH4NO3-dür. Burada nisbi molekul kütləsini tapmış olsaq, azot 14, üstə gələ hidrogen 4 vırılsın 1, üstə gələ azot yenə 14, üstə gələ oksigen atomların sayı 3-dür, 3 vırılsın nisbi atom kütləsi 16-ya. Cavab alarıq 80. Demək, bizim doğru cavabımız 5-də A bəndidir. 6-cı sual. Hansı reaksiya nəticəsində dəmirin oksidləşmə dərəcəsi müsbət 3 olan birləşməsi alınır? Qatı sulfat turşusu, nitratın həm durusu, həm də qatısı oksidləşdirici turşu olduğundan dəmir burada mütləq ki 3 valentli duzu əmələ gələcəkdir. Ferium 2, SO4 3 dəfə. Filus SO2, filus H2O alınır. Demək ki, A bəndi deyildir. Burada dəmir 3 hidroksidlə orta fosfat turşusu arasında gedən reaksiyada dəmir 3 valentli alınacaqdır. Mübadilə reaksiyasıdır. Buradan alınacaq ferium PO4 filus 3 mosu. Dəmir 3 xloriddir. Natrium hidroksidlə yenə mübadilə reaksiyasından alınacaqdır. Ferium OH3 filus natrium xlorid. Dəmir duru xlorid turşusu ilə, ümumiyyətlə duru turşularla eləcə də xlorid turşusu ilə reaksiyasında 2 valentli olur. Ferium xlorid 2 plus H2 bizim doğru cavabımız olacaqdır D bəndi. Y bəndini də tamamlasaq dəmir 3 nitrat, ferium NO3 3 dəfə, plus H2O plus qapalı qabda temperaturda gedir reaksiyada NO maddəsi alınır. Yəni bizim tək doğru cavabımız D bəndidir. Keçid alırıq. 7-ci sualımıza. Hansı reaksiyada fosfor oksidləşdiricidir, yəni elektron alandır? Mürəkkəb maddələrdə göründüyü kimi burada orta fosfat turşusu qızdırılaraq pirofosfat və suya ayrılır. Pirofosfat turşusuna oksidləşmə dərəcəsi burada dəyişmir. Pirofosfat turşusu parçalanaraq metafosfat və su əmələ gətirir. Burada da oksidləşmə dərəcəsi dəyişmir.
Burada kalsiyum ortofosfatdan müsbət 5-dən 0-a gəlib elektron alıb, deməli oksidləşdirici olub. Buna görə də doğru cavabımız C bəndidir. Hansı maddə aldehiddir? Göründüyü kimi burada E bəndi olacaqdır və burada tərkibində COH qrupu saxlayan maddələrə aldehidlər deyilir. Doğru cavab E bəndi. Flordan yoda tərəf halogenlərin sıxlığı və elektromənfiliyi necə dəyişir? Flor, xlor, brom, yod sırasına getdikcə elektromənfiliyi azalır. Mənfilik azalır. Sıxlıq isə flor, xlor, qazdır, brom, qonur qırmızı rəngli uçucu mayidir. Yod isə asanlıqla sublimasiya edən bərk maddədir. O halda sıxlıq artır. Demək doğru cavabımız olacaq. Sıxlıq artır, elektromənfiliyi azalır. D bəndi. 10-cu sual. 20%-li məhlulu su ilə qarışdırmaqla hansı məhlulu hazırlamaq olar? Əgər su ilə qarışdırırıqsa, deməli məhlulumuz durulaşar. O halda 20%-dən aşağı faizli məhlul alarıq. Burada tək cavabda 15%-li, 20%-dən aşağıdır. D bəndi 15%-li olacaqdır. 11-ci sual. X 3 müsbət ionunda 21 elektron var olarsa, X elementinin atomunda normal vəziyyətdə neçə cütləşməmiş elektron var? X 3 müsbət ionu 21 elektrona malikdirsə, bu o deməkdir ki, 3-ünü itirib 21 olubsa, bu elementin normal halda elektron sayı 24-dür. Neytral halda onda proton sayı da 24-də bərabərdir. Elektronların paylanması qaydası ilə paylasaq, 2, 8, 8, 6 qalar. Bizim elementimiz 4-cü dövrə düşür. 4-cü dövründə elektronların paylanması qaydası üzərində yazsaq, 4s2 3d4 olardı ki, bu da bildiyimiz kimi sürüşmə yaradacaqdır. Elektron sıçraması 4s1 3d5. Göründüyü kimi burada 4s1 3d5-də cütləşməmiş elektronların sayını nəzərə alsaq, s-də bir dənə tək elektron olacaqdır. D-də 5 xana vardır. Və hər birində elektronlar tək vəziyyətdə olacaqdır. Çünki elektronlar əvvəlcə tək deyid olur, sonra cütləşir. 6 tək elektron olacaqdır. Deməli, doğru cavab burada 6 B bəndi olacaqdır. 12-ci sual. İçərisində su olan 3 sınaq şüşəsinin birincisinə mis 2 sulfat, ikincisində kalium bromid, üçüncüsünə isə kalium asetat əlavə edilmiş, hər birinə lakmus kağızı salınmışdır. Alınmış məhlullarda lakmus kağızı hansı rəngə boyanır? Burada mis 2 sulfat məhlulu zəif əsas qüvvətli turşudan əmələ gəldiyi üçün suda məhlulunda hidroliz uğrayacaq və mühit turş olacaq. Mühit turş olduğu üçün də lakmusun rəngi qırmızı rəngə boyanacaq. Demək burada digər variantlar B, C, D variantları ola bilməz. Kalium bromid qüvvətli əsas qüvvətli turşudan əmələ gəldiyi üçün hidrolizə uğramayacaq, mühit isə neytral qalacaq, demək dəyişməyəcək. Hər iki variant da doğru gəlir. Kalium asetat isə zəif turşu qüvvətli əsasdan əmələ gəldiyi üçün hidrolizə uğrayacaq və mühit qüvvətli əsasa görə qələvi mühit olacaqdır. Qələvi mühitdə isə lakmus kağızı bildiyiniz kimi göyərir, demək doğru cavabımız 12-də A bəndidir. Hansı turşu parçalandıqda bərk qalıq qalmır? Nitrat turşu parçalandıqda yadımıza sala işıq şüalarının təsiri nəticəsində parçalanır. Davamsız turşudur. Su, NO2, qonur qaz və oksigen ayrılır. Reaksiyamızı əmsallaşdırsaq, burada 4, bura 2. Reaksiyamızı əmsallaşdı. Göründüyü kimi su buxar halındadır, NO2 qazdır, oksigen qazdır. Karbonat turşu da bildiyiniz kimi davamsız turşudur, parçalanır. Su və karbon qazına, burada da bərk qalıq qalmır. Tək bərk qalıq qalan silikat turşudur. Silikat turşusu çöküntüdür və parçalandıqda da su və silisium O2 əmələ gətirir ki, silisium O2 də bərkdir. Sual budur ki, bərk qalıq qalmır, onda 1 və 2, yəni doğru cavab B bəndi olacaqdır. Keçid alırıq növbəti sualımıza. Karbon qatı nitrat turşusu ilə reaksiyasında alınan maddələri müəyyən edin. Reaksiyanı tamamlamış olsaq, karbon plus HNO3 qatı buradan alınır. Su, karbon qazı plus NO2. Burada CO2, NO2 və su variantı E bəndindədir. 15-ci sual. X maddəsi, Z metalları verilib. Reduksiya məhsulları qatı sulfat turşusu ilə SO2, H2S, SO2. Duruda isə H2, H2 verilib və Z maddəsi duru sulfat turşusu ilə reaksiya daxil olmur. Deməli, Z maddəsi passiv metal olmalıdır. Passiv metal, yəni hidrogendən sonra yerləşən mis, civə, gümüş, platin, qızıl ola bilər ki, reaksiya daxil olmasın. Ümumiyyətlə, platinlə qızıl nə duru, nə də qatı
nitrat turşusu ilə ya da sulfat turşusu ilə qatısı ilə rəqsə daxil olmur. Ümumiyyətlə, heç bir turşu ilə belə deyək, rəqsə daxil olmur, zərhəldə həll olur. Ona görə də bizim aktiv metallar olan variantlarımız silinir, cavab qalır gümüşlə. Y maddəsi qatı sulfat turşusu ilə HC sayılırsa, deməli aktiv metal qələbi metal olmalıdır. Kalium və natrium ola bilər, duruda da hidrogen ayırır. Qatı da SO2 ayırırsa qələbi metal ola bilməz, deməli A bəndi deyildir. Və burada variant qalır D bəndi, dəmir ola bilər. Orta aktiv metalların qatı sulfat turşusu ilə reaksiyasından SO2 alınır, durusundan hidrogen alınır. Aktiv metallar, qələm metallarda isə reduksiya məhsulu HCS olur, duruda isə hidrogen alır. Ona görə də 15-ci sualın doğru cavabı D bəndidir. 16-cı sual. Hansı nitratın parçalanmasından 2 bəsit və 1 mürəkkəb maddə alınır? Bura aiddir nitratların parçalanması qaydasında metal NO3 1 dəfə parçalandıqda metal Pyulus, NO2 və O2 şəkildə parçalananlar aiddir ki, 2 dənə bəsit maddə verir. Bura aiddir civə, gümüş, platin, qızılın, nitrat, tuzları. Burada verilən metallar sırasında sadəcə gümüş nitrat vardır ki, parçalanır gümüş, Pyulus, NO2, Pyulus, O2 şəkilində. Doğru cavabımızın da 16 C bəndi olacaqdır. Amoniak üçün nə doğru deyildir? Qazdır, doğrudur. Formulu NH3-dür, düzdür. Mürəkkəb maddədir, doğrudur. Havanın tərkibinə daxildir, xeyr. Buna görə 17 D bəndi olacaqdır. Keçid alırıq növbəti 18-ci suala. Natrium 3 PO4, anion sayı A, kation sayı isə B-dir. Burada natrium 3 PO4 normal duzdur və dissosiasiya edərək 3 mol natrium müsbət kationuna və 1 mol PO4 3 mənfi anionuna verəcəkdir. Demək, anion sayı demək A-dır, A demək B 1-ə bərabərdir. Kation sayı isə B-dir, B də göründüyü kimi 3-ə bərabərdir. Demək, A 1, B 3, B bəndindədir. Doğru cavab 18-də B bəndi. 4 fosfor plus 5 O2 P2O5 yanma reaksiyasında 3010 kilojoul termokimyəvi tənliyinə əsasən fosforun yanma istiliyini tapın. Reaksiya tam əmsallaşdıqdan sonra yazılan qiymət onun istilik effektini təyinləyəcəkdir. Yanma istiliyi isə bir mol maddənin yanarkən sərf olunduğu və ayırdığı istilik miqdarına bərabərdir. Onda 4 fosfora 3010 kilojoul istiliyi ayrılmışsa 1 moluna nə qədər? Buradan tənasubu həll etmiş olsaq, 3010-u 4-ə bölərik, alarıq 752,5 kilojoul bölünsün mol. Doğru cavabın da D bəndidir. 20-ci sual. Yerləşdiyi əsas yarım qrup 1-ci A yarım qrupu, qeyri metal isə 7-ci A qrupu. Bildiyiniz kimi, metal və qeyri metal arasında yaranan rabitə ion rabitəsidir. Demək, keçirik 21-ci sualımıza. Halogen verilib X, Y, reaksiya qabiliyyəti karbon ilə reaksiya daxil olur, oksigen ilə isə X maddəsi daxil olmur. Halogenlərdən karbon ilə reaksiya daxil olan yeganə halogen flordur. Deməli, X-a aid olan florla olan variantlar olacaqdır. 1, 3. Digər halogenlər oksigen ilə reaksiya daxil olmur, nə də karbon ilə reaksiya daxil olmur. Bunda bizim 1, 3 variantı A bəndi olacaqdır. Doğru cavab. Keçid alırıq növbəti suallara. Göründüyü kimi 2013-cü ilin qəbul imtihanında istifadə olunmuş testdə olan suallardır. Nitrat turşusunun nisbi molekul kütləsini tapın. Çox asan emir HNO3 bərabərdir. Hidrogenin nisbi atom kütləsi 1, üstə gələn azotunki 14, üstə gələn oksigenin sayı 3, vurusun 16, bərabərdir 63. Demək, doğru cavabımız olacaqdır. B bəndi. A plus 2B alınır C plus D. Sxemi üçün hansı ifadə doğru deyildir? Reaksiyan sürəti artır. Zaman keçdikcə özünə gedən reaksiyan sürəti azalır. Deməli, A bəndi yanlışdır. A-nın qatlığı azalır. Bəli, reaksiyaya girən maddələrin qatlığı azalır. Məhsulun qatlığı isə artır. D-nin qatlığı artır. Doğrudur. Məhsul olduğu üçün. C-nin qatlığı artır. Məhsul olduğu üçün artır. Reaksiyan sürəti azalır. Bəli, doğrudur. Ona görə 9-cu sualın doğru cavabı A. Birləşmə reaksiyasını göstərin. Reaksiyaların tipini olaraq baxırıq. Burada birləşmə reaksiyası C bəndindədir. Dəmir plus 3 xlorid alınır. Ferium xlor 3. Kalium permanganatın formulu kalium mangan O4'dür. Kalsium permanganatın formulunu göstərin. Burada kalium 1 valentlidir. Yerdə qalan hissəsi turşu qalığı adlanır. Deməli, onun da valenti 1-dir. Kalsiumun isə valenti 2-dir. Permanganat ionunun valenti isə 1-dir. Onda
Kalsium manganodur. Dişi şəklində olar ki, doğru cavab D-bəndidir. Hansı reaksiyadan qələbə alınır? Aktiv metalların oksidləri, hidritləri və metalların özləri su ilə reaksiyasından qələbə alınır. Burada qələbə metal litiumdur, qələbə torpaq metalı isə kalsiumdur. Onun oksidi verir. Burada kalsium oksid, əmələ gəlir burada kalsium hidroksid qələbidir. Burada isə litium hidroksid plus hidrogen ayrılır. Burada doğru cavab 1, 3, Y bəndi olacaqdır. Eyni qrupa aid olan elementləri göstərin. Burada kalsium, natrium, alüminium, kalsium 3-cü qrupun əsas yarım qrupudur. Natrium 1-ci qrup əsas yarım qrup elementidir. Alüminium isə 3-cü qrup. Deməli 1-ci ola bilməz. Kalsium, strontium, barium qələbə torpaq metallarıdır. 2-ci qrupun əsas yarım qrupudur. Litium, natrium, kalium isə 1-ci qrupun əsas yarım qrupudur. Qələbə metalları adlanır. Burada 2, 3 doğru cavab olacaqdır. 13 Y. 324 gram sink oksid neçə moldur? Maddənin emeri 1 moldur. 81 1 moldursa 324 X. Burada X bərabər olar. 324-ü 81-ə bölərik. Alarıq 4. Doğru cavab 4. B bəndi olacaqdır. Oksigen 18-8 atom nüvəsində neçə neytron vardır? Neytronu tapmaq üçün elementin yuxarısında yazılan rəqəm atom kütləsini ifadə edir. Aşağısında yazılan isə proton sayını. Deməli, nisbi atom kütləsindən çıxarıq proton sayını, alırıq neytron sayını. Yəni, neytron sayı bərabərdir A çıxılsın P, burada da 18 çıxılsın 8, alırıq 10. Doğru cavab 10, A bəndi olacaqdır. Amfoter oksidləri göstərin. Amfoter metalların oksidləri və digər dəyişkən valentli elementlərin 3 və 4 valentli oksidləri amfoter oksidlər olacaqdır. Kalsium oksid əsası oksiddir. Qələbə torpaq, qələbə metalın oksidlərinin hamısı əsasidir. Sink amfoter metaldır. Onun oksidi də amfoterdir. Alüminium da amfoter metaldır. Oksidi amfoterdir. CO2 isə qeyri metal oksididir. Qeyri metal oksidlərin heç biri nə əsası, nə də amfoter oksidlərə aid deyildir. Turşu oksididir. 2 və 3 doğru cavab burada B bəndi olacaqdır. Havadan oksigen alınması birinci mərhələdir. Oksigendən suyun alınması, suyun su buxarı. Hansı mərhələlərdə kimyəvi hadisə baş verir? Gəlin görək kimyəvi hadisə nədir? Kimyəvi hadisə tərkibin dəyişməsi ilə baş verən hadisələrdir. Havadan oksigenin alınması havanı mayeləşdirməklə fraksiyalı distillə nəticəsində alınır ki, fiziki prosesdir, tərkib dəyişməsi baş vermir, hava qarışıqdır. Qarışığın tərkibindən hər hansı bir maddənin alınması fiziki üsul olacaqdır. Oksigen O2-dir, su isə H2O-dur. Oksigenin suya çevrilməsi üçün mütləq hidrogenlə reaksiyaya girməsi vacibdir. Deməli, kimyəvi hadisə baş verəcəkdir ki də. Sudan su buxarının alınması isə aqreqat hal çevrilməsidir. Bu zaman maddənin tərkibi dəyişilmir, sadəcə aqreqat halı dəyişilir. Deməli, üçüncü fiziki hadisə olacaqdır. Yalnız burada 2 doğru cavabdır kimyəvi hadisə kimi. Ona görə 17-ci sualın doğru cavabı C-dir. Qeyri metalı göstərin. Burada oksigen qeyri metaldır. Digərlər isə metallardır. 19-cu sual buxarlandırma üsulu ilə X və Y maddələrin ayrılma şəklində göstərilmişdir. X və Y maddələrini müəyyən edin. Əvvəla buxarlandırma üsulu homogen qarışıqların ayrılması üsuludur. Yəni, bir-birində yaxşı yalı olan maddələrin burada buxarlandırma deyilirsə, reaksiyaya girən qarışıqlarda X və Y-dən biri bərk, biri mayı olmalıdır. Bərk plus mayı. Burada şəkil üzərində baxmış olsaq, Y maddəsinin buxarlandığını müşahidə etsək, demək Y maddəsinin maye halında olduğunu nəzərə alaraq, Y-in altında maye variantına su, demək X-də isə bərk şəkər olacaqdır. Demək 19-cu sualın doğru cavabı Y bəndi. Havanın tərkibində hansı qazların miqdarı daha çoxdur? Bildiyiniz kimi, havanın tərkibində 78%-ə qədər azot qazı, 20,8% təqribən 21%-ə qədər isə oksigen qazı vardır. Demə daha çox üstünlük təşkil edən azot və oksigendir ki, doğru cavab 20-də D bəndidir. Keçid alırıq. Ali məktəblərə qəbul imtahanı 1-ci qrupun 1-ci variantında olan suallardan. Hansı ifadə natriumə aiddir? Natrium aktiv metaldır, qələbə metallar sırasına aiddir, yüngül metaldır, S elementidir, asan əriyən metaldır. Və burada ağır metaldır yanlışdır, P elementi yanlışdır, S elementi olmalıdır, çətin əriyən metaldır, xeyr, asan əriyəndir, pasiv metaldır, xeyr, aktiv metaldır, tək doğru cavab kirasının içində saxlanılır. Deməli, qələbi metallar və ya qələbi torpaq metallar o qədər aktivdir ki, onları kirasının içində metal qabların içərisində saxlanılır. Burada doğru cavab C bəndi olacaqdır. Doymuş bir atomlu spirtin molekulunda atomların ümumi sayı 12-yə bərabərdir. Bu spirtin nisbi molekul kütləsini hesablayın. İlk öncə gələn spirtin formulunu yazmış olaq. Doymuş bir atomlu spirtlərin ümumi formulu CN
H2N plus 1 OH şəklindədir. Atomları bir araya yığmış olsaq CN H2N plus 2 O şəklində olar. Və burada atomların ümumi sayını 13-ə bərabər eləyərik. Atomların sayıları indekslərində yazılan rəqəmdir. N plus 2N plus 2 hidrogen sayı plus oksigen sayı 1 bərabərdir 13. Burada N-ləri cəmləyirik 3N plus 2 üstə gələ 1 3 bərabərdir 13. Buradan da 3N bərabərdir 12-dən 3 çıxarıq. 3N də buradan bərabər olar 9-a. N-in də qiyməti olar 3. Onda yerinə qoymuş olarıq C3 H7 OH şəklində olar. Burada N-in yerinə 3-ü qoymuş oluruq. Alırıq propil spirti. Emir kütləsini isə hesablamış olsaq, burada emir C3 H7 OH bərabərdir. 3-ü vuraraq oksigen kütləsi 12-yə. Üzərinə gələr 7 vurusun 1 hidrogenin kütləsi, plus oksigen kütləsi 16, üstə gələk hidrogenin kütləsi 1. Burada 7, 8, 3 vuranda 12, 36, plus 8, plus 16, buradan da alarıq, 60 alarıq. Cavab 60 variantı burada Y bəndidir. Keçid alırıq 3-cü suala. Hansı atomun normal halda xarici negatif səviyyəsindəki cütləşməmiş elektronlar sayı ən çoxdur? Cütləşməmiş halda elektron sayıları ən çox olan isə bildiyimiz kimi 5-ci qrupun əsas yarım qrup elementləridir. Bunun üçün dövri qanun bəhsini bir də yadımıza salaq. 1-ci qrup, 2-ci qrup, 3-cü qrup, 3-cü qrup, 4-cü qrup, 5-ci qrup, 6-cı qrup, 7-ci qrup və 8-ci qrup. 1-ci qrupların əsas yarım qrup NS1, bu deməkdir ki, bir tək elektronları vardır normal halda. 2-ci qrup NS2-dir. Gördüyünüz kimi S yarım səviyyəsində cütləşib 0-dır tək elektron sayı. 3-cü qrupda NS2, NP1, S-də hamısı cütləşib, P-də isə 3 xana vardır və bir tək elektron, deməli bir tək elektron vardır. 4-cü qrupda NS2, NP2, S-də cütləşib, P-də isə 2 tək elektron, deməli normal halda tək elektronlar sayı 2-yə bərabərdir. 5-ci qrupda NS2, NP3 şəklindədir. Burada S-də cütləşmiş, P-də isə 3 xana varsa 3-ü də təkdir, tək elektronlar sayı 3-dür. 7-ci qrupda 6-cı qrupa keçid alırıq, NS2, NP4-dür, S-də cütləşib, P-də isə 1, 2, 3, artıq 1-i cütləşərək 2 tək elektron qalmış olar. 7-ci qrupda isə NS2, NP5 şəklində yazmış olsaq, S-də cütləşmiş haldadır, P-də isə 1, 2, 3, 4, 5, 1 tək elektron qalar. 8-ci qrup bilirsiniz ki, tanımlanmış səviyyədir. NS2, NP6 hamısı cütləşib. Normal haldan gedir söhbət ki, hamısı cütləşmiş haldadır. Onda 0 sayarıq. Beləliklə, normal halda tək elektron sayı 0 olanlar 2-ci və 8-ci qrupdur. 1 olanlar 1-ci, 3-cü və 7-ci qrupdur. 1-ci, 3-cü və 7-ci qrupdur. 2 tək elektronların sayı, demək, 4-cü qrup və 6-cı qrupdur. Ən maksimum 3 tək elektron var ki, o da 5-ci qrup. Bu sıraya daxil olan azot, fosfor, arsen elementləridir və bizə verilən elementlərdən 5-ci qrup elementi azotdur. Deməli, 3-cü sualda burada doğru cavabda B bəndi olacaqdır. Doğru ifadəni göstərin. Metil etil efiri. Bu, sadə efirlərdir ki, radikalların adı ayrı-ayrılıqda çəkilərək sonra efir sözü deyilir. Sadə efir qrupunda oksigen körpüsü ilə əlaqələnir və metil etil efiri ayrı-ayrı radikallar birləşdiyinə görə qeyri-simmetrik efir olacaqdır. Qeyri-simmetrik efir metil və etil radikalı birləşdirən D bəndində olacaqdır. Demək, 4-cü sualın doğru cavabı D bəndidir. Hansı maddə özünə hidrogen birləşdirmir? Bura aid olan doymuş karbohidrogen nümayəndələri olmalıdır. Doymuş karbohidrogen nümayəndəsi burada etan, yəni alkanlardır.
Eten alçinlerdir, birleştirir. Etin alçindir, etanol aldehittir. Benzol ise aromatik karbidecin nümayendisidir. Hansı iri molekulu birleşmelere kauçuklara ait değil? Tərkibində çiqat rabitə saxlayan polimer maddələr kauçuklardır. Tərkibində çiqat rabitə saxlamayanlar isə polimerlərdir. Sadəcə 2 və 3 doğru cavab olacaqdır. A bəndi. 1 molu yandıqda 2 mol karbon qazı əmələ gətirən və hidrogenləşdikdə 1 litr spirtə çevrilən maddənin formulunu göstərin. Əgər 1 mol yandıqda 2 mol karbon qazı əmələ gətirirsə, demək ki, maddəmizin tərkibində 2 karbon olmalıdır və hidrogenləşdikdə 1 litr spirtə çevrilən maddələr isə aldehiddir. Aldehid qrupu isə COH qrupu saxlayan maddələrdir. Onda D və C bəndi gedir. Tərkibində 2 karbon atomu saxlayan isə sadəcə A bəndidir. 1 karbon metil qrupasında, 1 karbon isə aldehid qrupunun tərkibindədir ki, doğru cavab 7 də A'dır. Hansı qaz havadan yüngüldür? Havanın emək kütləsi 29-dur. Emək kütləsi 29-dan aşağı olan qazlar havadan yüngül qazlar adlanacaqdır. Burada C3H6-nın emək kütləsini hesablasaq, 3-ü vurarıq 12-yə, 36 üzərinə 6 gələrik, 42-yə, 29-dan böyükdür. C2H6-nın emək kütləsini hesablasaq, 2 vursun 12, karbon kütləsi 24, üstə gələk 6 eləyir 30, deməli B bəndi də deyildir, 29-dan yuxarıdır. CO2-nin emərini hesablasaq, karbon 12, üstə gələk 16 vursun 2, 32 eləyir 44, deməli C bəndi deyildir. C3H4-ün kütləsini hesablasaq, 3 vursun 12, karbon kütləsində 36, üstə gələk 4 hidrogen atomun kütləsi. Burada alınır 40. Deməli D bəndi də deyildir. Tək doğru cavab E bəndidir. C2H2 karbon kütləsi 12 vursun 2, 24 üstə 2, 26. Ona görə də doğru cavab E bəndidir. Amonium ionunun keyfiyyət reaksiyasını göstərin. Bildiyiniz kimi amonium ionunu təyin etmək üçün amonium duzların üzərinə qələbi gəlmək lazımdır və bu zaman alınacaq barium xlorid reaksiyada plus amonium hidroksid. Davamsız maddə olduğundan amonium hidroksid, amoniak qazı plus su verir. Və bu reaksiyada xarakterik amoniak iyinin ayrılması ilə amoniak qazını çıxaraq amoniak iyi verməsi ilə təyin edirik amonium ionunun keyfiyyət reaksiyasını. Ona görə 9-cu sualın doğru cavabı B bəndidir. Alçin. Alçinlərin ümumi formulu CnH2n şəklindədir. Molekulunda neytronların sayı 24-dür. Hidrogen bir-bir izotopu verilibsə, birdən bir çıxanda sıfırlayır. Demək, neytron sayı sıfıra bərabərdir. Demək, tək neytron sayı karbona aid olacaqdır. Molekulunda karbon-hidrogen sigma rabitələrin sayı. Alçinlərdə karbon-hidrogen arasında sigma rabitələrin sayı hidrogenin sayı qədərdir, yəni 2n qədərdir. İlk öncə biz n-in qiymətini tapmalıyıq. Bunun üçün isə neytronların sayına baxmalıyıq. Bildiyimiz kimi hidrogen bir-bir izotopunun neytronu olmadığından tək neytron demək karbona aid olacaqdır. Karbonun neytron sayı isə 12-dən 6 çıxırıq, yəni neytron bərabərdir. Atom kütləsi çıxılsın proton sayı, 12 çıxılsın 6, bərabər olar 6-ya. Karbon atomları sayı da n olduğundan demək 6n bərabər olar 24-də, n də buradan tapsaq 4-də bərabər olar. Demək bizim alçinimizin formulu olacaq CnH2n-dirsə C4H8, karbon hidrogen rabitəsinin sayı da hidrogenin sayı qədər olduğundan 8-də bərabər olacaqdır. Doğru cavab A bəndi. Beləliklə, dəyərli izləyicilərimiz sizinlə sınaq 5-də olan sualların izahına baxmış olduq. Növbəti sınaq və videolarımızda görüşənə dək sağ olun.